Türkiye bizim mehriban qonşumuz ve vacib tərəfdaşımızdır. Bunu Rusya Xarici İşler Naziri Sergey Lavrov mayın 10-da Moskvada keçirilən Rusya, Türkiye, Suriye ve İran Xarici İşler Nazirliği başçılarının dört tərəfli görüşünün protokol hissəsində çıxışında bildirib. Biz son illər Türkiye'nin beynəlxalq ve regional nüfuzunun ne kadar arttığını görürük. Rusya, Türkiye ile iki tərəfli münasibetlerin genişlənməsinin ve möhkəmlənməsinin tərəfdarıdır, deyə Lavrov qeyd edib. Fürsətdən istifadə edib türk həmkarlarımıza seçkilərin uğurla keçirilməsini arzuluyuram. Bildiyim qədərindən ölkə xaricində artıq seçkilər başlayıb. Əminəm ki, seçkilər düzgün, şəffaf olacaq və Türkiyə xalqı iradəsini xaricdən hansısa müdaxilə olmadan ifadə edəcək. Lavrov həmçinin Amerika Birləşmiş Ştatlarının yaratmağa başladığı Azad Suriya ordusunun məqsədini açıqlayıb. По нашим данным, американцы приступили в окрестностях сирийской Ракки. Bizdə olan məlumatlara görə Amerikalılar Suriyanın Raqqa şəhərinin ətrafında yerli ərəb qəbilələrinin nümayəndələri, IŞİD və digər terrorçu təşkilatların döyüşçülərinin iştirakı ilə Azad Suriya ordusu yaratmağa başlayıb. Məqsəd aydındır. Bu döyüşçülərdən Suriyanın qanuni hakimiyyətinə qarşı istifadə etmək istəyirlər. Destabilizasiya obstanovki v strane. Nazir bildirib ki, məlum məsələ dört tərəfli görüşdə müzakirə olunub və birgə fəaliyyət sxemi barədə razılığa gəlinib. Ümid edirəm ki, bu istiqamətdə bütün lazımi addımlar atılacaq, deyə Sergey Lavrov əlavə edib.